9 ay bundan qabaq başlanmış siparişli iş bugün ittiham hökmünün verilməsiylə başa çatdı. Vəkillər bu prosesi tamamilə darmadağın elədilər. Bütün dostlarımız son sözlərində çox prinsipial mövqe qoydular ortalığa və nəyin bahasına olursa olsun bundan sonra da mübarizəni davam etdirəcəklərini bildirdilər. Heç biri peşman deyil. Baxmayaraq ki, bir daha Rüstəlim ilə məni 3 il müddətinə şərt azadlığa buraxdılar, amma bütün ictimaiyyətə də müraciət edirəm. Qəti olaraq gündən bizim azadlığa buraxılmağımız məsələsi olmamalıdır. Burada heç bir siyasi islahatlardan və yaxud da haçından söhbət edə bilməz. Bu hal-hazırki cinayət işi üzrə yenə də qondarma olaraq davam edir. Öz saxta mahiyyətini saxlamaqdadır. Heç bir şey demək istəmirəm. Körpə balam yanına gedirəm. Çox sağ olun.